Qardaş soruşur ki, bu günlər artıq günümüzün söhbətinə çevrilib ki, qiymətlər barədə olan məsələ, hansı ki, manatın məzənnəsinin aşağı düşməsi və dolların yüksəlməsi. Yəni, əslində dollar yüksəlməyib, dollar sabit olaraq da qalıb. Sadəcə manatın məzənnəsi aşağı düşüb və digər bütün valyutalara nisbətən onlar qalxmıyor. Onlar sadəcə öz yerində də qalıb. Bizim manat aşağı düşüb. O qardaş soruşur ki, bu günümüzün mövzusuna çevrilib. Bu barədə nə söz deyə bilərsiniz? Bu barədə əsas odur ki, müsəlman gərək hər bir şeyə, nəyə baxırsa, nəyə yanaşırsa, ona şər'i yöndən baxsın və şər'i yöndən yanaşsın. Həmçinin onun gəlmə səbəbini də şər'i yöndən axtarsın, şər'i yöndən araşdırsın. Və həmçinin o əgər xeyirdirsə, şər'i yöndən onun bir mövqeyini bildirsin, yəni şükür eləməklə. Yox, əgər bəladırsa, şər'i yöndən ondan çıxış yolu axtarsın və beləcə. Və bu da qardaşlar Allahın bəlalarından bir bəladır. Və Allahın ordusundan bir ordudur. Qıtlığın gəlməsi, bahalığın gəlməsi. Allah təala buyurur ki: "Və mə ya'ləmu cunudə rabbika illəhu." Sənin Rəbbinin ordusunun sayını özündən başqa heç kəs bilmir. Bu bahalıq da Allahın ordusundan bir ordudur. Allah təala onu bəla kimi bəzən öz qullarının üzərinə göndərir. Lakin səbəb bütün bu fəsadlar hamısı nəyədən dolayı yaranır? İnsanlar öz əlləri ilə qazanırlar bunu. İnsanların səbəbi ilə ortaya gəlir. Baxın Allah Teala nə buyurur Quran-ı Kerimdə? Zaharal fəsadu fil barri vel bahri bima kasabat aydin nas. Deyir ki, dənizdə və quruda nə baş verirsə, bunlar insanların etdikləri fəsadlardan dolayı gəlir. İnsanın əllərinin etdiyindən dolayıdır. Liyuziqahum ba'dallazi amilu la'allahum yarji'un. Deyir ki, bu deyir onlara daddırıldı ki, bəzilərinə daddırıldı ki, bəlkə deyir onlar deyir bundan geri dönsünlər, bundan çəkinsinlər. Rum surəsində gəlir bu. Və əgər bu kimi xoşa gələn şeylər ki, artıq cəmiyyətdə baş verirsə, artıq nə etməliyik? Biz baxmalıyıq ki, niyə görə olur? Cəmiyyətin birinci halına baxmaq lazımdır. Cəmiyyət nə ilə məşğuldur? Elə bir pozğunçuluq, elə bir günah yoxdur ki, bu cəmiyyətdə artıq baş vermiş olmasın. Faiz adiləşib, zina adiləşib, günahlar adiləşib və beləcə də bəlaların gəlməsi də artıq nədir? Ləbuddur ki, gəlsin. Ləbuddur ki, gəlsin. Və eləcə də bu bahalaşmaq da bu Allahın bəlalarından bir bəladır və müsibətdir və bu da nədir? Səbəbləri də günahlardır və asilikdir və bundan dolayı gəlmişdir. Başqa bir ayədə Allah təala buyurur ki: "Və mə əsabəkum min musibətin fəbimə kəsəbət əydikum və yəfu an kəsir." Allah Teala Şura surəsində buyurur ki, sizin başınıza gələn nə müsibət varsa, hamısı sizin əlinizlə qazandığınızdır. Lakin deyir, Allah deyir, bunun deyir, çoxsun bağışlayır, əff eləyir. Əff eləyir. Demək, qardaşlar, Allah Teala elə bir bəla yoxdur ki, onu nazil etsin və onu günahlardan dolayı etmiş olmasın. Nə varsa, hamısı günahlardan dolayı olur. Lakin çıxış yolu da nədir? Hamısı tövbədir, istiğfardır. Çıxış yolu yalnız və yalnız tövbə və istiğfardır. Başqa əks halda heç kim heç bir çıxış yolu axtarmasın. Allah Teala Quran-ı Kerimdə başqa bir ayədə belə buyurur: Fəqultu stəğfiru rabbakum innehu kana ghaffara. Dedim ki, Rəbbinizdən istiğfar eləyin, həqiqətən də o bağışlayandır. Yursilu səmaa aleykum midrara. Deyir ki, səma sizə çoxlu yağışlar yağdırar. Və yumdidukum bi əmvalin və bənina. Və deyir ki, sizə çoxlu mal dövlət və evlatlar verər. Göydən sizə yağışlar yağdırar və sizə çoxlu mal dövlət və evlatlar verər. Və yəcəl ləkum cənnətin və yəcəl ləkum ənhara. Subhanallah. O vaxt ki, deyir ki, beləcə deyir, sizə çoxlu bağçalar və çaylar yetirər. Nuh surəsində. Bir zaman biri gəlir Həsən Əl-Basrının yanına, deyir, evladım olmur. Deyir ki, ged istiğfar elə. Biri gəlir, deyir ki, kasıbçılıqdır. Deyir, ged istiğfar elə. Biri gəlir, deyir, quraqlıqdır. Deyir, ged istiğfar elə. Tələbələr soruşur ki, ya şeyxdir, nə oldu elə hər şey səndən soruşurlar, deyir, istiğfar elə. Bu ayəni oxuyur ona. Bu ayəni oxuyur. Allah Teala buyurur ki, dedim ki, Rəbbinizdən istiğfar edin, o da sizə səmadan yağışlar yağdırsın, bu quraqlığa görə. Deyir, sizə çoxlu mal və evladlar versin. Görsən, nədir? Mal da, evladı da. Hamısı demək nəyin səbəbi ilədir? Hamısı istiğfarın səbəbi ilədir. İstiğfarla nədir? Yəni, istiğfar günahlardan qayıtmaq.
İnsan günahlarını Allah'a etiraf eləyir və onlara tövbə eləyir. Allahdan bağışlanma deyə geri dönür və beləcə nə deyə Allah ona bol-bol oğul uşaqlar, yağıntı, yəni gözəl əlverişli təbiət nəsib eləyir. Əkin biçin dolanmaqsın və həmçində ona oğul uşaqlar nəsib eləyir. Baxın, axırda nə deyir ki, beləcə deyir, biz onlar üçün deyir, çaylar və cənnətlər, yəni bağlar qoyduq. Və əgər müsəlmanlar həmçinin də yaxşı olan vaxtlarında da gərək şükür etsinlər. Bu da nankorluğun nəticəsidir. Allah təala vəd verib. Allah təala buyurur ki, لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ Əgər şükür etsəniz, mən də sizə artıraram. وَلَاِنْ كَفَرْتُمْ فَاِنَّ عَزَابِ شَدِيدٍ Yoxdur, əgər siz küfr etsəniz, mənim əzabım bir şiddətlidir. Demək, cəza əməlin cinsindəndir. Əgər biz Allahın nemətlərinə şükür etsəydik, nemətlərini qiymətləndirsəydik, belə olmazdır. Əslində, imkan olan vaxtı israfçılıq eləyirik. Nəinki kasıblara sədəqə vermək, israfçılıq eləyirik. Allah təala ki, kulu vaşrabu və lə tusrifu. Yiyin, için və israf, lakin israf etməyin. Allah təala başqa bir deyir, israf edənlər şeytanın qardaşlarıdır. İsraf edənlər şeytanın qardaşlarıdır, şeytanın dostlarıdır, onun sirdaşlarıdır. Yəni, israf eləmək bəyənilməyən bir işdir. Ona görə, qardaşlar, bu halda da həmçində növbətdə bir şey deyim ki, necə ki, dedik ki, bunun çıxış yolu istiğfardır, bağışlanmadır. İndi sözsüz ki, həm daxili xainlər, həm xarici xainlər belə şeydən sabitliyi pozmaq üçün əlverişli bir fürsət kimi istifadə etməyə çalışacaqlar. Ola bilsin meydanlara çağırsınlar, ola bilsin mitinqləri çağırsınlar. Bilin ki, qardaşlar, bu İslamı çıxış yolu deyil. İslamı çıxış yolu Allah təala bizə öyrətdiyidir. Tövbə eləmək, istiğfar eləmək, Allahın qarşısında zəlilliyimizi bildirmək və beləcə də çıxış yolu tapmaq. Hətta bu İslamın əvvəllərində də bu bahatçılıq olmuşdur. Məsələn, Abbasi xilafətin sonlarında elə bir dərəcədə aclıq, bahalıq bürümüşdü ki, cəmiyyəti vəhşi heyvanları tutub yeyirdilər. Və insanlar üst tutub başqa yerlərə gedəndə İraqdan, hətta yolda ölürdülər, onları heyvanlar yeyirdi ətlərin. Həmçinin Misirdə 5-ci əsrin ortalarında elə bir aclıq qopmuşdu ki, insanlar vəhşi heyvanların, hansı ki, əti 20 min heyvanların əti yeyirdilər və beləcə özləri yollarda ölüb qalırdılar acından. Və nədir bunlar? Hamısı günahdandır. Ən böyük günah da şirkdir. O zaman ki, artıq şirk, küfür adiləşir, həmçinin fasidliklər, cürbəcür adlarla təbliğ olunur, bu zaman artıq müsibətləri gözləməyin vaxtıdır. Ona görə Allahdan istəyirəm ki, bu müsibəti, bəlanı bizim ölkəmizdən, xalqımızdan qaldırsın və eləcə də bütün müsəlman xalqlarına vaxtalı qorusun və Allahdan istəyirəm ki, bizə gözəl şəkildə öz dininə qaytarsın və bizə tövbə istiğfar nəsib eləsin və eləcə də bu müsibəti biz üçün bol-bol nemətlərlə əvəz eləsin, düzün Allah bilir. وآخر دعوانا أن الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه وسلم. إخلاصلا.com سايت تعرفنا أن تقدم olundu.